Bugün təkcə bizim tələbimizlə heç bir başqa, necə deyərlər, vasitəyə əl atmadan Qazağın 4 kəndi bizə qaytarılır. Bir tələbimlə qaytarılır. Bax, belə də olmalıdır. Bundan sonra belə də olacaq. Burada söz sahibi bizik. Qafqazda aparıcı dövlət bizik. İqtisadi, siyasi, hərbi, hər cəhətdən aparıcı dövlət bizik. Bizimlə hər kəs hesablaşmalıdır. Həm Ermənistan, həm onun arxasında duran, onlara yalançı vədlər verən xarici dairələr. Bizimlə hesablaşmasalar, peşman olacaqlar.